İsrail bu məlumatı hardan alıb ki, Azərbaycan Ermənistanı hücum etməyi planlaşdırır? Prezident İlham Əliyev xəbərdarlıq etdi. Dünən danışmışıq, səhər-səhər dedi, yaxşı. 19 yaşlı hərbçimiz əlverişsiz hava şəraitində azdı. Qlobal istiləşmə ölkəmizi su ilə sınağa çəkəcək. Qarımış qız, qız yükü, duz yükü. Bu kimi təfəkkürə sahib olanlar qızlarını erkən nikahın qurbanı edir. Səbəb və fəsadlarını İTV Xəbər araşdırdı. Fransanın diktəsi ilə oturub duran Paşinyan bu dəfə kəşfiyyat məlumatlarının mübadilə edilməsinə razılıq verdi. Azərbaycan internetin sürətinə görə dünya reytingində ən sonuncu sırada. Barselonada isə sərgidə gələcəyin texnologiyaları təqdim olundu. Niyə geriləyirik? Salam, xoş gördük, hörmətli tamaşaçılar. İTV Xəbər efirdədir, studiyada Leyla Abdullayevadır. Ölkəmizin suverenliyini və ərazi bütövlüyünü təmin etməsi ilə bağlı bizi hər hansı günahlandırma cəhdləri tamamilə əsassız və qərəzlidir. Bugün ikili standartlar bir sıra beynəlxalq institutlar, o cümlədən Avropa İttifaqı üçün adi hala çevrilib. Bu baxımdan Josep Borrell'in qeyri-adekvat bəyanatları bizi çox məyus edib. Bunu Prezident İlham Əliyev, Alman İqtisadiyyatının Şərq Komitəsinin sədri Mikhail Harms'ın rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Dövlət başçısı vurğulayıb ki, Azərbaycan tərəfi bu bəyanatları ölkəmizə qarşı pərdələnmiş təhdid kimi qiymətləndirir. Dövlət başçısı ilk növbədə Alman iş adamları ilə ötən il Berlində, bu yaxınlarda isə Münhendə keçirdiyi görüşlərini məmnunluqla xatırlayaraq, indi də böyük nümayəndə heyətinin iqtisadi əməkdaşlığın gündəliyinin müzakirəsi üçün Azərbaycana səfər etməsinin önəmini qeyd edib. Ölkə başçısı həmçinin təəssüf hissi ilə bildirib ki, bugün ikili standartlar bir sıra beynəlxalq institutlar, o cümlədən Avropa İttifaqı üçün adi hala çevrilib. Bu baxımdan Josep Borrell'in qeyri-adekvat bəyanatları bizi çox məyus edib. Əvvəla onun bu bəyanatları heç bir reallığı əks etdirmir və beynəlxalq hüququn normalarına ziddir. İkincisi, Azərbaycan tərəfi bu bəyanatları ölkəmizə qarşı pərdələnmiş təhdid kimi qiymətləndirir. Belə ki, Borrell bildirib ki, Azərbaycan Ermənistana hücum edərsə bunun acı nəticələrini görəcək. Əvvəla Borrell bu məlumatı hardan alıb ki, Azərbaycan Ermənistana hücum etməyi planlaşdırır. Bizdə belə planlar yoxdur. Onlar Cənab Makronun insinuasiyalarıdır deyə dövlət başçısı nümayəndə heyətinin diqqətini çatdırıb. Prezident qeyd edib ki, hazırda Azərbaycan suverenliyini və ərazi bütövlüyünü bərpa etdiyidən və Qarabağda separatizm yuvasını dağıtdıqdan sonra hücumlara məruz qalıb. Biz Makron, Borrell və onlar kimi digər insanlar tərəfindən günahlandırılırıq. Ukraynanı götürək. Ukrayna öz ərazi bütövlüyünü bərpa etmək istəyir. Almanya və digər ölkələr Ukraynaya silahlar göndərir. Siz hamınız bəyan edirsiniz ki, Ukrayna öz ərazi bütövlüyünü təmin etməlidir. Bəs bizim ərazi bütövlüyümüz? Məyər bu məsələ Ukrayna məsələsindən daha az önəmlidir? Əsuslar olsun ki, biz Cənubi Qafqazda ayrıcı xətlərin qurulması cəhdlərini görürük deyə ölkə başçısı əlavə edib. Prezident İlham Əliyev onu da bildirib ki, əgər bir il ərzində Azərbaycan nümayəndə heyətinin hüquqları bərpa olunmazsa, rəsmi Bakı Avropa Şurasından tamamilə çıxmaq barədə məsələyə ciddi şəkildə baxa bilər. Hərbi qulluqçumuz əlverişsiz hava şəraitində azıb. Bu barədə Müdafiə Nazirliyi məlumatı yayıb. Bildirilib ki, fevralın 28-i səhər saatlarında ordumuzun əskəri Pənahov Ruslan Eldənizoğlu Laçın rayonu ərazisindəki xidməti mövqələr arasında hərəkət edərkən əlverişsiz hava şəraitində istiqaməti itirib. Hərbi qulluqçumuzun tapılması məqsədi ilə başlanılan axtarış tədbirləri davam etdirilir. Əməkdaşlarımız Ruslan Əhmədov hərbçimizin evində olub, ailəsi ilə söhbətləşib. Biz hazırda Ruslan Pənahovun yaşadığı ünvandayıq. Onu da qeyd edim ki, Ruslan ailədə 3 uşaqdırlar və o ailənin böyük evladıdır. 8 ay bundan əvvəl hərbi xidmətə yola düşüb. Ailə oğulları ilə bağlı xəbəri bugün səhər saatlarında alıb. Ruslanın anası Azadə Pənahova deyir ki, axırıncı dəfə oğlumla dünən telefonla danışdım. Dedi, ana, narahat olma, hər şey qaydasındadır. Dünən danışmışıq, dünən. Səhər-səhər dedi, yaxşı imişdir. Mənim sağ-salamadı ki, əsin işinizdə biləməyim. Ailənin böyük övladı olan 19 yaşlı Ruslan Pənahov ötən ilin iyulunda hərbi xidmətə yollanıb. Doğmaları deyir, Ruslan ailəsi ilə tez-tez əlaqə saxlayır, xidmətdən razılıq edirdi. İyun ayının 8-də hərbi xidmətə gedib. Xidmətindən çox razı idi. Laçında
xidmətə başlayıb. Xidmətindən çox razı idi. Dünənə tənirlər, günətdən həmişə yaxşı danışırdı, yaxşı razılıq eləyirdi. Bu sabah bu xəbər gəldi ki, uşaq xidmətdə yoxdur. Danışır, hə, ilərki mənlə danışır. Dünən sabah, ilərkin sabah. Deyirdi, yerim lap yaxşıdır, yaxşıyam, ay nənə, nə rahat olmayın. Elə dedi, sabah da belə çıxdı. Deyirdi, arxeyn olun. Maması da bu, arxeyn olun, arxeyn olun. Sabah-sabah bu sədəni işitdik küçədə. Qeyd edək ki, hərbi qulluqçumuzun tapılması istiqamətində axtarış tədbirləri davam etdirilir. İctimaiyyətə əlavə məlumat veriləcək. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Şəmkir. Qeyd edək ki, Ermənistan Milli Təhlükəsizlik Xidməti Azərbaycan ordusunun hərbçisinin saxlanılması barədə məlumat yayıb. Bildirilib ki, fevralın 28-də saat 05:15 radələrində Azərbaycan-Ermənistan şərti sərhədinin Qafan rayonunun Dıx kəndi istiqamətində silahlı qüvvələrin hərbçisi təmas xəttini keçib. Hadisə ilə bağlı cinayət işinin başlandığı qeyd olunur. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Berlində görüşü keçirilib. Görüş, sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında iki tərəfli sazişin müzakirəsi istiqamətində keçirilib. Xarici İşlər Naziri Ceyhun Bayramov Almaniyaya işgüzar səfəri çərçivəsində Almaniya Xarici İşlər Naziri Annalena Baerbock-la görüşüb. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, görüş zamanı iki ölkə arasında mövcud əməkdaşlıq gündəliyi eləcə də Azərbaycan və Ermənistan arasında normallaşma və sülh prosesinin hazırki vəziyyəti və perspektivləri müzakirə olunub. Davam edirik. Bir çox kəndlərdə içməli su və kanalizasiya sistemlərinə özəl şirkətlərin qurması nəzərdə tutulur. Bugün Milli Məclisdə keçirilən dinləmələrdə səsləndirilən layihədə məqsəd özəl sektorun gətirəcəyi çeviklik, effektivlik və şəffaflıqla insanların təmiz suya əl çatanlığını təmin etməkdir. Özümün texnikam var, traktorum, şumlyanım, səpənim, hamısı varımdır. Ancaq əkürük. Heç nə götürə bilmirik, ziyana gedirik əkilimizdən. 2018-ci ildən bu belə gedir, yoxdur su. Hazqabır rayon su istismar idarəsi qazıb, kanalları təmizləyib, hal-hazırda su yoxdur. Bu dəqiqə əkinlərimiz yenə də yanır üstündən, yoxdur. Hər il 20 hektarda yoxun əkinim olur. Hamısı susuzluqdan məhv olub gedir. Gördüyünüz kimi bu axlar hamısı görürsən neçə illərdir belə qurudu. Təsərrüfatımız, bağlarımız hamısı quruyub, məhv olub gedir. Heyvanat hamısı susuzluqdan gedir kətdə. Su olsa yaşayışımız lap yaxşı olar, dolanarıq. Susuzluqdan damağı qurumuş arxlar, can verən çöllər. Qabar-qabar olmuş torpaqdan tikanlan kol-kostan başqa nə gözləmək olar? Bəs illərdir dəyişməyən bu mənzərənin səbəbi nədir? Mütəxəssislər bildirirlər ki, su qıtlığını yaradan amillərdən biri suya olan tələbatın getdikcə artmasıdır. Kənd təsərrüfatında 2010-cu ildə əgər 1 milyon hektar ərazi əkilirdisə, 2020-ci ildə bu rəqəm 1 milyon 700 min hektara çatıb. Suvarma üçün əkilən ərazilərin sahəsi ümumiyyətlə 70%-dən çox artıb. Son illər baş verən iqlim dəyişikliklərinin səbəbindən Respublikamızda yerüstü su ehtiyatlarının kəskin azalmışdır. Respublikanın yerüstü su ehtiyatları 2022-ci ildə cəmi 17 milyard kubmetr təşkil etmişdir. Yəni, çoxillik rəqəmlərimizin 57%-i. Daha bir səbəb isə sudan səmərəli istifadə olunmamasıdır. Ötən il ölkədə içməli suyun 39%-i, suvarma suyunun isə 50%-dən çoxunun itkiyə getdiyini eşidəndən sonra adamın lap ağlamağı gəlir. Bu məsələdə vətəndaşların səhlənkarlığının da payı az deyil. Deputatlar məsuliyyətsiz davranışlara cərimə ilə cavab verilməsinin tərəfdarıdır. Su tənzimləyiciləri ilə bağlı ənənəvi problem də nəzərdən qaçmır. Vahid bir yanaşma yoxdur. Bu verilib bələdiyyələrə. Bələdiyyələr də çox zaman həmin deməli, təmizləyici qurulara yetərincə baxa bilmirlər, əsasə gətirilir ki, bizim vəsaitimiz yoxdur. Bunu hansı bir formada bunu düşünürəm ki, həll etmək lazımdır. Ondan da başqa, bu suyun özündə də insana istifadə edirsə, bunu da əlbəttə biz dövlətə olan
Sərqaz mı qoyulmalıdır? Necə qoyulmalısa sudan istifadə edənlər, demək ki, o pul ödəmirlər. Bu necə olmalıdır? Bütün bu problemleri nəzərə alaraq Azərbaycanda dəniz suyunun duzsuzlaşdırılmasına 14 xarici özəl şirkət cəlb edilib. Bir çox kəndlərdə içməli su və kanalizasiya sistemlərini də özəl şirkətlərin qurması nəzərdə tutulur. Mütəxəssislər düşünür ki, beləcə proses daha çevik, effektiv və şəffaf olacaq, təmiz suya əlçatanlıq təmin ediləcək. Xəyali Əziz, Anar Ağazadə, Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər. Bakının 7-ci mikrorayonunda ondan çox binada kanalizasiya xətləri işləmir. Bu fikri millət vəkili Azay Quliyev səsləndirib. Deputat bildirib ki, 30-40 il əvvəl yaradılmış bu xətlər yüklənməyə tab gətirmir. Məsələnin nə dərəcədə ciddi olduğunu anlamaq üçün əməkdaşlarımız bugün 7-ci mikrorayon ərazisində olub. İzləyək. 7-ci mikrorayon ərazisindəyik. Sıradan bir küçədir. Buranı biz piyada keçməyə çalışdıq, amma bura gəlincə başa düşdük ki, bir səhvə yol açmışıq. Çünki buradan keçmək üçün bildiyiniz qayığa ehtiyac var. Sakinlər deyir ki, zamanla bu mənzərəyə artıq alışıblar. Bu səbəbdən də su keçirməz ayaqqabıya üstünlük verirlər. Gördüyünüz bu binalar hər şeyə baxsan da, hamısı su gedib, bax, bir darədə, bax, şeydə. Neçə də belə demişik, xahiş edir sizə, dönə-dönə, bizim bu turbalarımızı dəyişdirib, 80-ci ilə dəyişmiş turbalardır. Yenə xeyri yoxdur. 6 aydan bir, 5 aydan bir bu turba orada partlayır. Bizim binanın, başqasından bu 4-cü binanın, 4 anın binasının, 6 pastanın su olur. Əraziyə nəzər saldıqda gördük ki, problem ümumi mikrorayonu əhatə edir. Xeyli aralıda yerləşən fərqli küçələrdə də vəziyyət ürək açan deyil. Arada tutulur kanalizasiya. Məsələn, müraciət edirik, gəlib açılırlar. Elə indi bu saat keçsiz, o birisi blokun ağzında tutulub kanalizasiya. Bu günləri mən müşahidə elədim. Dedim, zəng elədim avarinaya ki, gəlsin, baxsın da. Tez-tez qazırlar. Sonra təzdən üstünü bağlayırlar, sonra təzdən qazırlar, təzdən üstünü bağlayırlar. Və belə də davam edir? Bəli, bəli. Elə mən tarixdə 30 ilə yaxındır burada yaşayıram. Məsələ ilə bağlı Azərsu ilə əlaqə saxladıq. Qurumdan ərazidə heç bir problemin olmadığı, yarandıqda isə dərhal aradan qaldırıldığı bildirildi. Xatırladaq ki, bugün Milli Məclisdə ölkənin su təsərrüfatı, problemlər və yeni çağırışlar mövzusunda keçirilən dinləmələrdə deputat Azay Quliyev Bakının 7-ci mikrorayonunda ondan çox binada kanalizasiya xətlərinin işləmədiyini bildirib. Ümumiyyətlə 6-cı, 7-ci, 8-ci, 9-cu mikrorayonda, mən əminəm ki, digər Bakının digər ərazilərində də zirzəmilərdə olan suların və bütövlükdə həmin deməli zirzəmilərdən keçən kanalizasiya xətlərinin yararsız vəziyyətdə olması. Yay fəslində isə ümumiyyətlə daha çətin bir durumu biz müşahidə edirik. Mikrorayon ərazisində qeydə aldığımız görüntülərdən millət vəkilinin dediklərindən də sakinlərin narazılığının da əsassız olmadığı görünür. Bəs görəsən, mikrorayon sakinlərinin çirkəb su ilə sınağı hələ nə qədər davam edəcək? Səbinə Şükürova, Anar Ağazadə, İTV Xəbər. Təhsildən yayınmaq, erkən hamiləlik, ana və uşaq ölümləri. Bir sözlə, erkən nikah. Başqa sözlə, az yaşlı qızların kabusu. Təəssüf ki, bu mövzu yaşadığımız coğrafiyada öz aktuallığını itirmir. Mövzu ətrafında növbəti müzakirələr keçirilib. Bu 18-dən 17-yə bir il savunma mexanizmi qalmalıdır, yoxsa qalmalıdır? Kimi cəzalandırmaq lazımdır? Hansı formada cəzalandırmaq lazımdır? Əsrin bəlası ictimaiyyətin əsas sosial problemlərindən biri, erkən nigahla bağlı müzakirələr məhz bu sualların ətrafında müzakirə olundu. Bəzən valideynlərinin, bəzənsə hətta özlərinin razılığı ilə. Onlar evcilik oynamalı olduqları yaşda başqa bir oyunun qurbanına çevrilənlərdir. Bəs qanun nə deyir? 16 yaşa qədər az yaşlının istəyir, istəyi olsun, olmasın, ya valideynin razılığı olsun, olmasın bir mənalı cinayət məsuliyyəti yaradır və qarşı tərəf cinayət məsuliyyətinə cəlb olunur. Nikah yaş həddi konkret 18 yaşdır. İstisna hallarda müvafiq icra hakimiyyəti orqanının sərəncamından 17 yaşa qədər də endirilə bilir. Lakin bu həmin nikahın, yəni 16 yaşdan 18 yaşa qədər nikah bağlandığı halda bunu tənzimləyən hal-hazırda bir norma yoxdur. Yəni bununla bağlı təkliflər verilib, yəni əlavə dəyişikliklər olmalıdır.
Az yaşlıların nigaha təşviq olunması onlarda bir çox problemlər yaradır. Fiziki və psixoloji baxımdan hazır olmadan erkən hamiləlik baş verir, doğuş və ölüm riski yaranır. Ana və uşaq ölümlərinin sayı artır. Eyni zamanda erkən nigaha daxil olan qızlar təhsildən yayınır, bəzən isə cəmiyyətdən təcrid olunur. Lakin problem bundan da bitmir. Təbii ki, 18 yaşına çatmayan şəxs əgər uşaq hesab edilirsə və bu uşaq 17 yaşında ərə verilirsə, yəni aydın məsələdir ki, gələcəkdə onun ailədəki vəziyyəti, onun sosial statusunda çox ciddi dəyişikliklər olacaq. Eyni zamanda onun dünyaya gətirdiyi övladında müəyyən problemlər yarana bilər. Səbəblər psixoloji, sosioloji, həm də coğrafi amillərinə görə dəyişir. Bir çox bölgələrdə hələ də qarınmış qız, qız yükü, duz yükü kimi təfəkkür qalmaqdadır. Həll yolları isə müxtəlifdir. Ən əsas burada vacib yaxşı keyfiyyət təhsildir. Yeniyetmələrimiz, uşaqlarımız keyfiyyət təhsil almalıdır. Və bu təhsillə savadlı olan, mən inanmıram ki, bir gənc qızı ya valideyn zorla evləndirə bilər və yaxud da ki, onun elə bir istəyi ola bilər ki, oxumadan, təhsil almadan, dünyanın gediş gəlişini anlamadan tez evlənməsinə qərar versin. Qanunla sərt işləməlidir. Düşünürəm ki, və bizim üzərimizdə də, parlamentin üzərinə də mənada vəzifə düşür ki, biz yəqin ki, gələcəkdə bax, qanunlara yenidən baxmalıyıq. Unutmayaq ki, gələcək nəsillərin sağlamlıq vəziyyəti birbaşa anaların sağlamlıq vəziyyətlərindən asılıdır. Bunun üçün tarix ənənələrin bizə miras qalmış ağır yükündən, bəzi mental stereotiplərdən azad olmalıyıq. Nəzrin Hüseynzadə, Rüfət Əliyev, İTV Xəbər. Fransanın diktəsi ilə oturub duran Paşinyan bu dəfə kəşfiyyat məlumatlarının mübadilə edilməsinə razılıq verdi. Makronun dron və raket hücumlarının hədəfində olan Ukraynaya ordu yeritmək təklifi rədd edildi. Bugün ermənilər tərəfindən Azərbaycana qarşı Sumqayıt şəhərində törədilən təxribatın baş verməsinin 36-cı ili tamam olur. SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin erməni millətçiləri ilə birgə Azərbaycana qarşı həyata keçirdiyi Sumqayıt hadisələri ermənilərin Qarabağı ələ keçirmək planının tərkib hissəsi olub. Keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin Azərbaycandan ayrılıb Ermənistana birləşdirilməsi kimi qanlı Miyatsu Mediyasına tələb olunan pulları verməkdən imtina edən ermənilərin Sumqayıtda elə öz millət ətindən olan şəxslər tərəfindən qətlə yetirilməsi istintaq tərəfindən sübut da olunub. SSRİ Dövlət Təhlükəsizlik Komitəsinin ermənilərlə birgə planlaşdırdığı Miyatsum qafandan başlayıb, Sumqayıtdan keçib, Qarabağda alovlanan və 32 il sonra bir dəfəlik məhv olan təxribatı barədə Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbər danışacaq. Aleksandr Andreyeviç, bəzi qüvvələr Qarabağ hadisələrinin Sumqayıt hadisələrindən başlandığını iddia edirlər. Siz yeganə xarici mütəxəssissiniz ki, ilk dəfə Qarabağ hadisələrinin Sumqayıtdan deyil, məhz Qafandan başlandığını qeyd edirsiniz. Bəli, bu belədir. Mən Qafan hadisələri olanda Ermənistanda idim. Həmin vaxt Ermənistandakı Azərbaycan anklavına çox güclü təzyiqlər vardı. Qafandakı azərbaycanlılar öldürülmə təhlükəsi ilə öz yurtlarından didərgin düşməyə məcbur edilirdi. Bütün xalq, qocalı, cavanlı, uşaqlı, əli yalın vəziyyətdə Azərbaycana pənah aparırdılar. Bu mahiyyət etibarilə güc tətbiqinin təsirinin olduğu ilk akt idi. Rusiyalı tanınmış yazıcı, publisist, Zavtra qəzetinin baş redaktoru Aleksandr Proxanov ermənilərin Qafandakı cinayətlərini ölümcül səhifə adlandırıb. Onun sözlərinə görə, Qarbaçovun hakimiyyətə gəlməsi ilə Sovet İttifaqı zəifləməyə başladı və erməni millətçiliyi baş qaldırdı. Ona görə ki, Azərbaycana gələn zorlanmış, alçaldılmış və qovulmuş Qafan azərbaycanlıları qisas hissi ilə yanırdılar. Onları ən çox Sumqayıtda yerləşdirdilər. Ona görə də Sumqayıt hadisələri Qafan hadisələrinin nəticəsidir. Təkrar edirəm, Sumqayıt hadisələri ziddiyyətin bir mərhələsi idi. Orada kim idi günahkar, kim idi başçı, bax bunu bilmirəm. Amma onu dəqiq bilirəm ki, hər şey Qafandan başladı. Sumqayıt hadisələrinin təşkilatçılarından birinin erməni Eduard Qriqoryan olduğu hamıya məlumdur. Onun barəsində həbs qərarını SSRİ Baş Prokurorluğunun Sumqayıtda baş verənləri araşdırmaq üçün Azərbaycana göndərdiyi xüsusi mühüm işlər üzrə müstəndiqi Vladimir Kalinichenko çıxarıb. Novo vremya rasslednoye delo u menya, естественно, не было
Bu işin istintaqını aparan zaman mənim kimisə cinayetini örtbastır etmək, bu veya digərinin tərəfini tutmaq kimi niyetim olmayıb. Ona görə də bu hadisələrdən çox illər keçəndən sonra məndən Sumqayıtdakı qırğınları törədənlər arasında bir ermənini həbs etməyin barədə soruşanda, mən bunu xatırlamadığımı demişdim. O zaman mənə, mənim imzamla Eduard Grigoryanın həbsi barədə çıxardığım qərarı göstərdilər. Bilirsiniz, mən bu barədə təmiz unutmuşdum. Ona görə ki, mən bu fakta həqiqətən o qədər də önəm verməmişdim. Həbs qərarı çıxardığım şəxslər arasında erməni Grigoryan da vardı. Himayədarlarının köməkliyi ilə Sumqayıtda törətdiyi ağır cinayətlərə görə cəzadan yayına bilən Eduard Grigoryanın Moskva vilayətinin Sergiyev Pasad şəhərində yaşadığı barədə illər öncə məlumat yayılmışdı. Bu barədə İctimaiyyət 2014-cü ildə adlı Klasniki sosial şəbəkəsində Grigoryanın adına açılmış, onun və ailə üzvlərinin fotolarının yerləşdiyi səhifədən xəbər tutmuşdu. Həmin fotolarda Eduard Grigoryan, həyat yoldaşı Rita və oğlu Garik yer almışdı. Sumqayıt cəlladının fotolarının sosial şəbəkədə yayılmasından sonra Azərbaycan Baş Prokurorluğu tərəfindən 9 fevral 2015-ci il tarixində Eduard Grigoryanın Azərbaycan Respublikası Cinayət Məcəlləsinin milli və irqi hüquqi bərabərliyini pozma, kütləvi ixtişaş, xüsusi amansızlıq və zorlamaqla əlaqədar qəsdən adam öldürmə, bir qrup şəxs tərəfindən zorlama maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməsi barədə qərar çıxarılmış, Interpol xətti ilə axtarış elan edilmişdi. Apardığımız araşdırmalar zamanı məlum olur ki, Eduard Grigoryan Azərbaycan Baş Prokurorluğunun onun barəsində Interpola axtarış verməsindən xəbər tutandan sonra ailəsi ilə birlikdə tələm-tələsik 15 ildən çox yaşadıqları Sergiyev Pasadı tərk etmək məcburiyyətində qalıb. Getdikləri yeri isə Sergiyev Pasaddakı tanış və qonşularından gizli saxlayıblar. Sergiyev Pasadda Eduard Grigoryanın ailəsi ilə yaxın olan bir həmyerlimizin bildirdiyinə görə, sosial şəbəkədəki fotoların Azərbaycan mediasında yayılmasına qədər heç kim onun həmin Grigoryan olmasından şübhələnməyib. Məlumatlar yayıldıqdan sonra Eduard Grigoryan onun haqqında yazılanların uydurma olduğunu iddia etsə də, o ailəsini də götürərək Sergiyev Pasaddan bir dəfəlik gedib. Əldə etdiyimiz məlumata görə Sergiyev Pasadda Grigoryan ailəsi ilə bugünə kimi əlaqə saxlayan həmyerlilərimiz var. Məhz onların sayəsində Eduard Grigoryanın son görüntüsü əks olunan fotonu əldə etmişik. Digər əldə etdiyimiz məlumat isə Sumqayıt cəlladının həyat yoldaşı Rita Grigoryanın video açıqlamasıdır. Знаешь, где я был 2 дня назад? Два дня назад знаешь, где я был? Я не мог вспомнить, где ты находишься. Я в Ростове был, машину перегонял в Москву. А, как всё дела? Как дети? Да, нормально, слава богу, всё хорошо. Yarı Azərbaycan, yarı rus dilində danışan Rita Grigoryandan hazırda harda olmaları ilə bağlı söz almağa çalışsa da, o söhbətdən məharətlə yayınır. Dedik ki, Rita Grigoryanın videoda dediklərindən aydın olur ki, Sumqayıt cəlladı artıq yaşdaşıb və təqaidə çıxıb. Səsəri Baş Prokurorluğunun Sumqayıt işini araşdıran müstəntiqi Vladimir Kalniçenko Sumqayıt hadisələrinin məhz DTK tərəfindən Qarbaçov və ətrafının göstərişi ilə təşkil olunduğuna əmin olduğunu söyləmişdi. Müstəntiqin sözlərinə görə Qarbaçovun Zori Balayan, Abir Aqambekyan və Silva Kaputikyanın çağırışlarına cavab verməsi, Qarabağda problemin olmasını və problemin həll edilməsinin vacibliyini bildirməsi bütün bu böyük təxribatın, Miyatsumun tərkib hissəsiydi. İndi nə Qarbaçov var, nə də onun erməni ətrafının Miyatsum ideyası. Fərid Əkbərov, İTV Xəbər, Moskva. Deyirlər, düşmənin olanda da gərək mərd ola. Bizim bu saradan bəxtimiz gətirməyib. Ermənistan öz aləmində Fransaya yarınmaq üçün növbəti dəfə qonşularına hilə qurur. Bədnam qonşularımız Fransa ilə kəşfiyyat sahəsində məlumat mübadiləsinə dair razılıq əldə edib. Rəsmi İrəvanın ziddiyyətli siyasəti davam edir. Bu dəfə təkcə Azərbaycana deyil, Rusiya, Türkiyə və qardaş dediyi İrana qarşı siyasət yürüdəcəyini düşünür. Belə ki, Fransanın AgoraVox saytının məlumatına görə, Nikol Paşinyanın Parisə son səfəri zamanı Ermənistanla bu ölkə arasında kəşfiyyat sahəsində məlumat mübadiləsinə dair razılaşma əldə olunub. Buna əsasən, Ermənistan, Azərbaycan, Türkiyə, Rusiya və İranla bağlı kəşfiyyat məlumatlarını Fransanın xarici təhlükəsizlik baş direktorluğuna ötürəcək. Bunun müqabilində isə Paris, Ermənistan sərhədlərinin perimetri boyunca hərbi siyasi vəziyyət haqqında PEK məlumatlarını İrəvanla bölüşəcək.
Əsas məqam odur ki, Ermənistan əgər kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdürsə, bu Rusiya haqqında olan məlumatları ilk növbədə toplayıb NATO-nun üzvü olan Fransiyaya verməlidir. Bundan başqa regionda İran haqqında olan məlumatların ötürülməsi və digər dövlətlər Türkiyə haqqında, Türkiyə NATO-nun üzvüdür, onun haqqında məlumatları toplayıb məhz NATO-nun üzvü olan Fransiyaya ötürmək məsələsidir. Ekspertler hesab edir ki, razılaşma region dövlətləri tərəfindən mənfi qarşılanacağı şübhəsizdir və bu İrəvanın qırmızı xətti keçməsi deməkdir. Fransa bir daha Ermənistandan istifadə edərək həm öz məkirli siyasətini həyata keçirir, kəşfiyyat məlumatları toplayır, eyni zamanda nəyin bahasına olur olsun Rusiyanın məhz Ermənistandan çıxarılması istiqamətində addımlar atır və NATO üzvü kimi burada məskunlaşmağa çalışır. Paralel olaraq eyni zamanda regional dövlətlər haqqında da müəyyən məlumatlar. Mən düşünürəm ki, ilk növbədə İran ciddi reaksiya verəcəkdir, Türkiyə ciddi reaksiya verəcəkdir, Rusiya ciddi reaksiya verəcəkdir. Ekspertlərin fikrincə, razılaşmanın həyata keçməməsi üçün region dövlətləri bir-biri ilə koordinasiyalı əməkdaşlıq qurmalıdır. Əks halda, Qərbə məxsus peykdən istifadə edən İrəvan sabah özü tamamilə Qərbin peykinə çevrilə bilər. İki ildir davam edən Rusiya-Ukrayna müharibəsi Fransanın çağırışlarından sonra genişlənə bilər. Avropa ölkələri ordusunun Ukraynaya göndərilməsi təklifini irəli sürən Macronun bu fikrinə bəzi ölkələr ehtiyatla yanaşıb. New Yorkda döyüşlər davam edir. Son günlər Ukraynanın Donetsk vilayətinin New York qəsəbəsi Rusiyanın şiddətli artilleri hücumuna məruz qalıb. Mülki infrastruktura ciddi ziyan dəyib. Bəzi sakinlər vəziyyətlə əlaqədar təhlükəsiz yerlərə köçsə də, bir qismi hələ də evlərini tərk etməyib. Səsləri eşitmək qorxuludur. Hazırda müəyyən qədər səssizlik ola bilər, amma adətən artilleriya atəşindən yer sirkələnir. Hələ ki, 12 ailədən yalnız 3-ü qalıb. Uzun müddətdir dözmüşük, lakin vəziyyət pisləşsə, biz də gedəcəyik. Rusiyanın Ukraynanın şərqində hərbi əməliyyatları davam edir. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə şərq cəbhəsində Rusiya pilotsuz uçuş aparatları və S-300 raketləri ilə hücum edib. Avdiyevka istiqamətində də geri çəkilməkdə olan Ukrayna ordusunun Zaporojye istiqamətində Rusiya ilə şiddətli döyüşləri gedir. Baş verənlərin fonunda Fransa Prezidenti Emmanuel Macron Avropa ölkələr ordusunun Ukraynaya göndərilməsi təklifi ilə çıxış edib. Ölkə rəsmiləri də bu fikri dəstəkləyərək Fransa qoşunlarının Ukraynada qeyri-döyüş rolunu oynaya biləcəyini deyiblər. Biz Ukraynanı dəstəkləmək üçün yeni addımlar atmalıyıq. Bunlar çox spesifik ehtiyaclara cavab verməlidir. Mən xüsusilə minalardan təmizləmə, kiber müdafiə, Ukrayna ərazisində silah istehsalı barədə düşünürəm. Birləşmiş Ştatlar isə Fransanın bu çağırışını ehtiyatla qarşılayıb. Rəsmi Vaşinqton bunun müharibənin daha da genişlənməsinə xidmət edəcəyini və bu səbəbdən xarici dövlətlərin ordusunun Ukraynaya göndərilməməli olduğuna diqqət çəkib. Bu, hər bir NATO ölkəsinin özünü verməli olduğu suveren qərardır. NATO-nun baş katibi Jens Stoltenberg-in də açıqlamasını eşitmisiniz. O bildirib ki, NATO-nun başçılığı ilə qoşun yeritmək kimi planı və ya niyyəti yoxdur. Birləşmiş Ştatlar Prezidenti Joe Biden müharibə başlayanın mövqeyini ortaya qoyaraq deyib ki, rəsmi Vaşinqton Ukraynaya ordu göndərməyəcək. Ukraynada olan hərbçilərimiz müdafiə atəşəsi olaraq səfirliklə işləyirlər və onlar Ukraynaya verilən silah sursatlarla bağlı köməklik göstərirlər. Avropa ölkələri də Ukraynaya ordu göndərmək niyyətlərinin olmadığını dərhal rəsmi olaraq bəyan ediblər. Düşünürəm ki, Fransa Prezidenti Emmanuel Macronun demək istədiyi odur ki, masada bütün seçimlər olmalıdır. Hesab edirəm ki, onun nail olmaq istədiyi Ukraynaya silah-sursat çatdırmaqdan əlavə fərqli variantlar üzərində düşünməyimizdir. Bütün variantları masaya qoymalı olduğumuzu düşünsəm də, NATO ölkələri hələ ki buna hazır deyil. Lakin zamanla nə baş verəcəyini bilmək olmaz. Digər tərəfdən Avropa ölkələri Ukraynaya yardımları Rusiyanın vəsaiti hesabına davam etdirməkdə israrlıdır. Avropa Komissiyasının sədri Ursula von der Leyen bildirib ki, Avropa İttifaqı Rusiyanın dondurulmuş aktivlərindən əldə edilən gəlirdən Ukraynaya hərbi təchizat almaq üçün istifadə etməyi nəzərdən keçirməlidir. Reytingdə gerilirik. Azərbaycan internetin sürətinə görə dünya reytingində sonuncu sıradadır. İstifadəçiləri maraqlandıran sadə sual isə bundan ibarətdir. Ölkəmizdə internet niyə zəifdir?
demək olar ki, bütün həyatım onun içərisindədir. Yəni, yük çoxdur. Azərbaycanda demək olarsa, artıq ən ucqar rayonlara da, kəndlərə də internet şəbəkəsi çəkilib qoşulub. Amma nəzərə almaq lazımdır ki, bu yükü paylaşmaq üçün əlavə nələrdənsə istifadə olunmalıdır. Telefondakı olan Wi-Fi-nin sürəti qane eləmir. Amma evdəki olan telefonun internetin sürəti mənə qane eləyirdi. Yəni ki, yaxın vaxtlara kimi. İstifadəçilər gündəlik həyatımızın ayrılmaz hissəsinə çevrilən internetin keyfiyyəti ilə bağlı son vaxtlar ciddi problemlərin yaşandığını deyir. İnternetin sürətinin zəifləməsi fonunda mobil operatorlar da tarifləri qaldırıb. Ümumiyyətlə qane eləmir açıq. Biz internetə 18 manat ödəyirik, Azərtelekom da bizə ATS-lə bağlıdır. Ümumiyyətlə demək, otaq-otaq keçəndə internetin sürəti dəyişir yəni ki. Ümumiyyətlə bəlkə heç tutmur yəni o dərəcə yəni olur. İnternet zəifliyi əsasən bina evlərində olur. Yəni bina evlərində axı çox ev olur və internet siqnalları qarışır, onda zəif olur. Ümumiyyətlə indi bütün internetlər optik internetə keçir və o da yetərincə güclüdür. Ümumən desək ölkə üzrə yəni geridədir, biraz sürət yəni zəifdir. 40 megabit, alış başqa ölkələrdə 100 megabit, 200 megabit kimi olan ölkələr var. Bir çox bununla yanaşmasız universitetlərdə də demək olar ki, zəifdir, adi kitabxanasında. Okla Beynəlxalq Şirkətinin yanvar ayı üzrə ölkələrin orta internet sürəti cədvəlində Azərbaycan sabit geniş zolaqlı internetin sürətinə görə geriləyib. Bir çox region ölkələrindən də geridə qalaraq 118-ci yerdə qərarlaşıb. Saniyədə təxminən 35 megabit. Mobil internetin sürətinə görə isə təxminən 47 megabit saniyə ilə 59-cu yerdədir. İnformasiya kommunikasiya texnologiyaları üzrə mütəxəssis Fərhad Mirəliyev deyir ki, sürət testləri sintetik testlər əsasında aparılır və həmin ölkələrin bir qism istifadəçilərinin test nümunələri əsasında sürət indeksi formalaşır. İnternetin sürətinin zəif olmasının əsas səbəblərindən biri isə internet servis provayderlərində bəzən internet trafiki tədarükü düzgün aparılmır, yəni abunəçi sayına əsasən internet tədarükü backbone provayderlərdən alınmır. Misal üçün istifadəçi sayı ilkin dövr ərzində az olarkən alınan internet trafiki sonradan istifadəçi abonent sayı çoxaldıqda həmin trafikə uyğun tənzimlənmir. Bunun da səbəbi olaraq pik saatlarda biz görürük ki, istifadəçilər internetin istifadəsində çətinlik çəkirlər. Ekspert onu da bildirdi ki, mobil operatorlar öz aralarında şifahi sövdələşmə ilə qiymətləri qaldırır və hamısında qiymət demək olar ki, eynidir. Bazarda rəqabət pozulur, uduzan sən müştəri olur. Odur ki, buna hansısa formada nəzarət etmək lazımdır. Mövzu ilə əlaqədar Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə müraciət etdik. Qurumdan bildirildi ki, mobil operatorların qiymətini onlar nəzarət etmirlər. Mobil operatorlar isə qiymətin artımı ilə bağlı sorğumuzu cavabsız qoydu. İnternetin sürətinə gəlincə İnformasiya Kommunikasiya Texnologiyaları Agentliyindən bildirildi ki, suallarımızı cavablandırmaq üçün yeni datalar hazırlanır. Odur ki, gözləyək. Elmirə Səfəddinqızı, Zamin Səfquliyev, Zaur Ağamir, İTV Xəbər. Onlara edilən zənglərin ardı arası kəsilmir. Evi yanan, təhlükə ilə üz-üzə qalan və ya qəzaya düşən şəxslər onlardan yardım istəyir. 2006-cı ildə yaradılan 112 Çevik Reaksiya İdarəsi bugün 18 yaşını qeyd edir. Qaynar xəttin xanımlardan ibarət komandasının işi daxil olan zəngləri operativ və dəqiq cavablandırmaqdan ibarətdir. Yardım, partlayış, qəza və digər bədbəxt hadisə baş verdikdə, yardıma ehtiyac duyduqda, çarəsiz vəziyyətdə qaldıqda zəng edəcəyiniz ilk yer buradır. Gecə-gündüz demədən, gün ərzində minlərlə zəng qəbul edən Fövqəladə Hallar Nazirliyinin çağrı mərkəzindəyik. Bəli, vətəndaş, buyurun, işləyirik sizə. Bəli, bəli. Nə yanır orada? İçəndə qalan var. Ardı arası kəsilməyən zənglər operativ cavablandırma. Müraciət edən şəxslər daha çox həyəcan və qorxu içində olurlar. Onlara cavab verən 112 Çevik Reaksiya İdarəsinin əməkdaşları isə ən az onlar qədər həyəcanlı olsalar da təmkinlə müraciətləri qeydə alır, həmin ünvana təcrü olaraq lazımi adiyyəti qurumları göndərirlər. Aydındır, nömrən işlə nömrədir? Oldu, vətəndaş, qeydə alındı, adiyyəti götürəcək. Sağ olun, zəngliç. Oldu. Bayram günləri istisna olmaqla, digər günlərdə tərəfimizdən cavablandırılan zənglərin sayı təxminən 5-7 min təşkil edir. Qeyd elədiyim digər günlərdə zənglərin sayı 10-12 min təşkil edə bilər. Təəssüflə bildirmək istəyirəm ki, qəbul edilən zənglərin böyük hissəsini məhz əsassız, yalan və zarafat məzmunlu zənglər təşkil edir. 112 Çevik Reaksiya İdarəsinə kiçikdən böyüyə, uşaqdan yaşlıya hər kəs müraciət edir. Xanımlardan ibarət çevik komanda hər zəngə xüsusi diqqət və məsuliyyətlə yanaşır.
az yaşlı kız uşağı zəng vurmuşdu. 4-5 yaşlarındaydı. Anası atası yani onu evde koyup mağazaya düşmüştüler. Uşaq birden yani panika halı yaşayıp korkudan zəng vurmuşdu bizə. Bu halda biz özü də balaca qardaşıyla qalmışdı. Yəni onlara sakitləşməsini, qorxmamalarını bildirdi, xəttə saxlayaraq onlarla danışdıq. Eyni zamanda atasının nömrəsini bizə təqdim eləyə bildi. Digər dispetçer, köməkçi dispetçer həmin anda onun atasına zəng vuraraq əlaqələndirdi. Yəni atası getdi uşağın yanında. 112 Çevik Reaksiya İdarəsinin inzibati bölməsində aparılan əsaslı təmir yenidən qurma işlərindən sonra idarə ən müasir avadanlıqlar və yeni nəsil proqram təminatları ilə təchiz olunub. İş şəraitinin əlverişli olması məqsədi ilə burada xüsusi iş masaları quraşdırılıb. Alo. Paytaxtla yanaşı Azərbaycanın müxtəlif bölgələrindən olan insanlar günün istənilən vaxtında 112 qaynar xəttinə zəng etməklə başına gələn fövqəladə hadisəni təsvir edib yardım gözləyə bilər. 112 Çevik Reaksiya İdarəsi sutkalıq fəaliyyət göstərir. Deməli, növbədə olan əməkdaşlar 8-10 nəfərdən ibarətdir. Əgər xidmətə zərurət yaranarsa, say tərkibi artırıla bilər. Deməli, xidmətdə baş dispetçer, köməkçi dispetçerlər, radio rabitəçi və operatorlar fəaliyyət göstərir. Bizim işimiz biraz stresli, gərgin olduğuna görə operatorlardan və başqa əməkdaşlardan əsasən gərgin iş rejimində stresdən kənar iş nəzərdə tutulur və bütün məlumatları operativ olaraq götürmək və dərhal aidiyyət üzrə yönləndirmək tələb olunur. FH-nin 112 qaynar telefon xətti Prezident İlham Əliyevin qərarı ilə 2006-cı ildə yaradılıb. Qaynar telefon xəttinə Respublikanın ərazisindən sabit və mobil telefonlardan, həmçinin taksafonlardan ödənilsiz zəng etmək olur. Nömrə blok edildikdə, yaxud balans bitdiyi halda belə bu mərkəzə çağrı gedir. Zeynəb Fərəczadə, Səfər Nəzirov, İTV Xəbər. Abidələrin dili olsa nələr nələr danışar. İşğal müddətində ərazilərimizlə yanaşı Qarabağda yerləşən dini abidələr də işgəncələrə məruz qalıb. Xaçlanıb, cızılıb, qaraldılıb, bir sözlə təhrif edilib. Hadrut, Tux, Laçın və digər ərazilərimizdə yerləşən Alban məbədləri ermənilərin saxtakarlığının daha bir sübutudur. Soyuq və bir o qədər də vahiməli. Zədələnmiş divarlar, təhrif olunmuş məbədlər, dini abidələr. Xocavəndin qədim yaşayış məskənlərindən biri olan Hadrut qəsəbəsində 10-11-ci əsrlərə aid kilsələr var. Çınarlı kəndindəki Axaç kilsəsi ərazidəki ən böyük dini abidədir. Qədim tikilinin üzərində olduğu kimi ətrafında da yerli-yersiz xaç təsvirlərinə rast gəlirik. Görünən odur ki, 30 illik işğal müddətində ermənilər hər vəclə ərazidəki qədim dini məbədləri erməniləşdirmək üçün dəridən qabıqdan çıxıblar. Burası Hadrutun düz mərkəzində yerləşən Alban mədəniyyətinə aid növbəti məbəddir ki, əslində burada Albanlara aid artıq heç nə qalmadığı olmadığını da deyə bilərəm. İşğal müddətində burada saxtalaşdırmaya məruz qalıb. Bunu isə mən kilsənin düz girişində çəkilən xaçlardan, eyni zamanda giriş qapılarında çəkilən xaçlar əsasında deyə bilərəm. Eyni zamanda vurğulamaq istəyirəm ki, kilsənin düz girişində erməni yazılarla müqəddəs diriliş kilsəsi yazılıb. Bundan əlavə ərazidə daha 2 köməkçi tikili də mövcuddur. Torpaqlar azad olunandan sonra tikinti quruculuq işləri ilə yanaşı, qədim yaşayış məskənlərimizdə qədim abidələrin tədqiqatı da həyata keçirilir. Bura isə Tux tarix, memarlıq və təbiət qoruğu ərazidir. Ərazidə bir neçə tikili olsa da ilk baxışda onların təyinatı nə olub, vaxtı ilə nə kimi istifadə olunub demək biraz çətindir. Çünki biraz dağılmış formadadır və qeyri-adi üslubda inşa olunublar. Lakin AMEA-nın, Milli Elmlər Akademiyasının müvafiq şöbələrinin ekspedisiyası qrupları tərəfindən burada tədqiqat işi aparılıb. Məlik Yeganın saray kompleksində arxeoloji tədqiqatlar davam edir. Araşdırmalarla müəyyən olunub ki, bu ərazidə mövcud olan Alban xristiyan abidələrində qeyri-qanuni arxeoloji tədqiqat işləri aparılıb. Tikililərin həm daxili, həm də xarici görkəminə müdaxilələr edilib. Daxili görkəmli olunmuş müdaxilələr əsasən abidənin demək altar hissəsində
da müşahidə edilmişdir. Bildiyimiz kimi Alban ağa abidələrinin altarı ümumi döşəmə səviyyəsində hündürlüyü 50 sm-nə hündürlükdə yerləşir və o kapalı altara malik olmaqla öz xarakteri xüsusiyyətinə malik olmuşdur. Bundan əlavə Alban ağa həmin Tux kəndinin mərkəzində yerləşən 3 növlü Alban abidəsinin xarici görkəminə də müdaxil olunmuş. Onun tağvari üst örtüyü tamamilə sökülərək onun üzərinə çatma tağ formasında düzəlişlər edilmiş və mərkəzi hissəsinə Alman Xristiyan abidələri üçün xarakterik olmayan zəng gülləsinin əlavə edilməsini biz müşahidə etmişik. Bundan başqa həmin üçünevli Alban abidəsinin həm xarici həyat yanı sahələrinə abidə ilə birbaşa bağlı olmayan sənduqa tipli sinə daşlarının daşınaraq yığılması tərəfimizdən qeydə alınmışdır. Orada dəmir dövründən son orta əsrlərə qədər maddi mədəniyyət nümunələri tərəfimizdən qeydə alınaraq inventar dəftərinə daxil edilmişdir. Nümunələr ərazidə insan məskunlaşmasının dəmir dövründən başladığına dəlalət edir. Milli Elmlər Akademiyasının ekspedisiyası tərəfindən Tuxda yerləşən digər Alban məbədlərinə də baxış keçirilib. Mənzərə isə dəyişməzdir. Ümumilikdə götürükdə işğal dövründə tək insanlığa qarşı deyil, Azərbaycanın məxsus maddi mədəniyyət abidələri də terror faktı qarşısında da qalmış və abidələrin həm daxili, həm də xarici interiyerinə müdaxilə faktları tərəfimizdən qeydə alınmışdır. Tux rayon kənd ərazisində 3 dənə Alban Xristiyan abidəsinin tərəfimizdən tədqiqata cəlb edilmiş və bunlar erkən orta əsrlərdən son orta əsrlərə dövrünə qeyd mütəmadi olaraq Alban Xristiyan əhalinin dini ibadət yeri olduğu tərəfimizdən qeydə alınmışdır. Arxeoloji tədqiqatların yaxın gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur. Bununla da ermənilərin 30 il müddətində apardıqları saxta tədqiqatların heç bir elmi əsasa söykənmədiyi sübuta yetiriləcək. Alban dövlətçiliyi tarixində mühüm ərazi olan Qarabağ regionunun 19-cu əsrin birinci yarısında Azərbaycan ərazisində köçürülən erməni əhalinin ekspansiyasına məruz qaldığı arxeoloji tarixi faktlarda təsdiqini tapacaq. Rəqsanə Qasımzadə, Anar Ağızadə, Rüfət Əliyev, ITV Xəbər, Hadrut və Tux. Hollywoodun fantastik filmlərində gördüyümüz səhnələri xatırladan texnologiyalar artıq əlçatandır. Qatlana bilən smartfonlar, baxış gücü ilə idarə olunan avtomobillər, həm yerdə, həm də havada istifadə edə biləcəyimiz nəqliyyat vasitələri və daha nələr, nələr. Barcelona'da keçirilən sərgidə nümayiş olunan gələcəyin texnologiyalarına birlikdə nəzər salaq. Şəffaf ekran və lazer klaviaturası olan notebook. Xeyr, bu Hollywood filmindən bir səhnə deyil. Barcelona'da Mobile World Congress sərgisində təqdim olunan gələcəyimizin bir nümunəsidir. Notebookun kamerası arxasındakı obyektin şəklini və ya videosunu aşkarlaya və çəkə bilir. Süni intellekt isə obyektin nə olduğunu müəyyən edir və onun barəsində məlumat göstərir. Bunun sayəsində biz həm axtarılan obyekti real şəkildə görə biləcəyik, həm də onun haqqında məlumat əldə edəcəyik. Cihazı almaq hələ ki mümkün deyil. Bu, şirkətin nəzərdə tutduğu konsepsiyadır. Buna görə də məhsul kütləvi istehsala hazır deyil. Lakin şirkət notebookların gələcəkdə bu istiqamətdə inkişaf edəcəyini planlaşdırır. Qatlanan smartfonlar texnologiyada növbəti addımdır. Bu suala cavab sərgiyə gələn ziyarətçilərə təqdim olunub. Adi smartfonlardan fərqli olan cihaz qatlanaraq funksiyalarını itirmir. Adi smartfona bənziyir, lakin misal üçün əlləriniz digər əşyalarla doludursa və telefonunuzu yerə salmaqdan ehtiyat edirsinizsə, həmin cihazı biləyinizə taxa bilərsiniz. Əlləriniz doludur. Sizə isə avtomobili işə salmaq lazımdır. Bu zamanda Çin şirkəti süni intellektlə köməyinizə çatacaq. İnnovativ texnologiya sayəsində sürücü sadəcə gözləri və smartfon vasitəsilə avtomobili işə sala biləcək. Beləliklə, bu texnologiya sayəsində biz istifadəçilərə telefonlarla əlaqə qurmağın yeni yolunu göstərmək istəyirdik. Misal üçün, hansısa səbəbdən siz telefonun ekranına toxuna bilmirsiniz. O zaman sadəcə baxışla, smartfonunuzla əlaqə qura biləcəksiniz.
Ancaq hazırki mərhələdə avtomobili tam idarə etmək mümkün deyil. Texnologiya hazırda yalnız nümayiş prototipi kimi mövcuddur. Adi istifadəçi üçün bu funksiya hələ ki əl çatan deyil. Uçan avtomobillərin populyarlaşması səbəbindən əminliklə demək olar ki, gələcəkdə bu növ nəqliyyat vasitəsi hamı üçün əl çatan olacaq. Sərgidə gələcəyin avtomobilinin daha bir modeli təqdim olunub. Onu adi nəqliyyat vasitəsi kimi sürmək ya da uçmaq üçün istifadə etmək olar. Biz tıxac probleminin həlli ilə məşğuluq. Bu şəhərlər üçün böyük çağırışdır. Problemi yeraltı ya da yerdə həll etmək olar. Biz bunu yerin üzərində etmək istəyirik. Ağıllı saat vasitəsilə planşeti uzaqdan idarə etmək. Sağlamlığı izləmək üçün üzlüklər. Smartfonlarda rahat yazmaq üçün klaviatura. Və əlbəttə ki, robotlar. Barselonada baş tutan sərgi gələcəyimizin necə olacağına cavab tapmaq üçün gözəl fürsət yaradıb. Çinli həkimlər yeni rekorda imza atıblar. Təqribən A4 kağız ölçüsündə çəkisi 1 kilogram olan uşaq əməliyyat olunub. Həkimlər əməliyyatı 3 millimetrlik xüsusi avadanlıqdan istifadə etməklə icra ediblər. Körpənin çəkisi normaya uyğunlaşıb və artıq xəstəxanadan evə buraxılıb. Çində 31-ci həftədə doğulan körpənin çəkisi cəmi 1 kiloqram olub. Oğlan uşağı ağır boğulmalardan əziyyət çəkirdi. Həkimlər onun qida borusunda qüsur olduğunu ehtimal edib. Bu səbəbdən süd mədəyə çatmırdı. A4 kağızı ölçüsündə olan körpə o qədər balaca idi ki, ənənəvi tibbi avadanlıqlarla əməliyyat keçirmək belə mümkün olmayıb. Buna görə də həkimlər cəmi 3 millimetrlik xüsusi avadanlıqdan istifadə etmək məcburiyyətində qalıb. Dünyada çəkisi bu qədər az olan körpədə cərrahi əməliyyatının həyata keçirilməsi dünyada qeydə alınmayıb. Cərrahi alətlər yemək üçün istifadə olunan çubuq qalınlığının təxminən 1/4 qədərdir. Həmin əməliyyat zamanı xüsusən diqqətli olmaq lazım idi. Bu hadisə dünyada ilk uğurlu əməliyyat kimi qeydə alınıb. Həkimlərin səyi nəticəsində çəkisi normaya uyğunlaşan körpə artıq xəstəxanadan evə buraxılıb. Mütəxəssislər deyir ki, sözgedən uşaqda qeydə alınan qida borusundakı qüsuru aradan qaldırmaq üçün əməliyyat mütləqdir. Lakin doğum çəkisi və digər problemlər əməliyyatın gedişatına təsir edə bilər. Ciddi ürək problemləri olmayan uşaqlar üçün sağ qalma nisbəti 95%-dən çoxdur. Bununla belə çəkisi 1,5 kiloqramdan az olan uşaqlar üçün ölüm nisbəti 40-50%-ə yüksəlir. Buna görə də çox kiçik pasiyentin üzərində həkimlərin əməliyyatı uğurlu hesab olunur. İTV Xəbərin bugünə olan sonuncu buraxılışını izlədiyiniz hörmətli tamaşaçılar, efirimiz isə Orxan Fikrətoğlunun təqdimatında Halbuki verilişi ilə davam edir.